gördüyümüz belə bir mərhələdir ki, artıq yəni stilah hazırlanması üçün toxumların, yəni səpinə hazırlanmasıdır burada. Yəni toxum səpməzdən öncə nə iş görməli lazımdır? Burası nəzərə çatdıraq, hal-hazırda Deməli biz burada viyoldan istifadə edirik. Viyol, yəni plastik bir qabdır. Substratım doldurulur. Yəni substratımın da tərkibi müxtəlif qatqdan ibarətdir. Biri isə torfdur, biri isə e, kokopitdir, birisə də perlitdir. Yəni qarışdırılır müəyyən nisbətdə və belə viyollara doldurulur. Deməli toxumlar ə müxtəlif, yəni hər bir bitkinin nənə yəni, bitki üçün tələb olundan dərindiyi var, toxumun yəni səpilmə dərindiyi var. Məsələn, pomidor toxumu ə, müəyyən dərindliyə, yəni 0.1-2 sm dərindliyə səpilir, yəni belə deyək, o dərinlikdə açılır və səpilir və sonra üstü ə, həmin örtük qatla örtülür və dərhal suvarılır. Gün bu günkü mövsümdə artıq əkim vaxtına çatıb. Maksimum 1 10-12 gündən sonra biz torpağa, bu torpağa əkmə başlayacağıq. Bu bizim özümüzün izadı olan toxumlarımızdır, pomidor toxumudur. Nəfərzə vərlərlərdən qoruyuruq və suvarma sistemi, havalandırma sistemi fikirləyirik ki, onlar bizə lazım olan ə, şəraitdə böyüsünlər, bizə lazım olan boyda da böyüsünlər.